Salam, hər vaxtınız xeyir olsun hörmətli müəllimlər. Hər birinizi salamlayıram. Bu gün mən sizlərlə Miq və sertifikasiya imtahanına hazırlıq məqsədi ilə növbəti video dərsimi təqdim edəcəyəm. Bu video dərsdə biz düzbucaqlı və kvadrat mövzusuna aid məsələlərə tanış olacağıq. Özümün izahlı riyaziyyat 2022-ci il nəşr kitabından olan suallara baxacağıq. Video dərse keçməzdən öncə sizlərdən xahişim kanala abunə olub videoları bəyənməyi unutmayın. İndi isə keçək video dərsimizə. 52-ci sualımıza baxaq. Ötən video dərslə 1-ci sualda qalmışdıq. 52-ci sual belədir. Hər birinin sahəsi 64 kvadrat santimetr olan 3 dənə eyni kvadratı yan-bayan qoyub düzbucaqlı aldılar. Alınan düzbucağın sahəsini tapın. Deməli 3 dənə eyni kvadratdır, yan-bayan qoymuşuq. Bu 1 kvadrat, bu 2 kvadrat, bu da 3 kvadrat. Bu kvadratların hər birinin sahəsi 64-dür. Burada 64, burada 64, burada 64. Hər birinin sahəsi 64-dür. Onda bir dənə kvadratın, eee, tərəfi nə qədər olacaq, hörmətli müəllim? Sahəsi 64 isə, kvadratlar cədvəlindən bilirik ki, deməli tərəfi bunun 8-dir. Deməli burada 8, burada 8, burada 8. Eyni zamanda burada 8, burada 8. Cətiyyə. 8 8 8 8. Hamsa 8, onda bu hissə olacaq 24. Uzunluğu ümumiyyətlə ümumi alınan düzbucağımızın uzunluğu. Eni də düzbucağımızın 8-dir. Onda bu düzbucağının sahəsi nə qədər olacaq? S bərabər eni vurarsınız e uzunluğuna. 24-ü 8-ə vurarsınız, eləyək 192. Cavabımız E variantı, hörmətli müəllimlər. Növbət sualımıza baxaq. 53-cü sual. Hər birinin perimetri 32 sm olan 3 dənə eyni kvadratı yan-bayan qoyub düzbucaqlı aldılar. Alınan düzbucaqlımızın perimetrini tapın. Deməli, 3 dənə kvadratdır, yan-bayan qoyulub. Perimetrləri hər birinin 32-dir. Onda bir tərəfin tərəfi nə qədər olacaq? 8 8 8. Perimetrin verəndə tərəfini tapanda nə edirdik? Perimetri bölürsüz 4-ə, tərəfini tapırsınız. Deməli bizim ə, bu kvadratımızın tərəfi olacaq 8. Onda burada 8 olur, burada da 8. 8. 8 8 8. Onda uzunluğu nə qədər olacaq? 24. Bura oldu 24 bura doldu 8. İndi bu düzbucağımızın perimetri nə qədər olacaq? Eni və uzunluğu məlumdur bizə. Uzunluğu 24-dür, eni 8-dir. 24-nı 8-i topluyursunuz, vurursunuz 2-yə. Eləyir 64. B variantı bizim doğru cavabımız. Nöbət sualımıza baxaq. 54-cü sual. Düzbucaqlının perimetri 40 sm, kvadratın sahəsi isə 140 kvadrat sm-dir. Ə düzbucaqlının uzunluğu kvadratının tərəfindən 4 sm olarsa, düzbucaqlının perimetrini tapın. Deməli, düzbucaqlımızın perimetri 40 santimetr. Burada bir dənə xəta səhv düşüb, hürmətin məmələ. Kvadratın sahəsi 140 yox, 144 olmalı idi. Onu bir dənə düzəldərsəz də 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 zəhmət olmasa çap səhfi düşüb. Bu da bizim kvadratımızdır. 144 sahəsi. Sahəsi 144 isə kvadratımızın tərəfi nə qədər olar? Tərəfin bilirik ki 12 olacaq. Yəni 12-ni 12-yə vuran da 144 edir. Deməli bizim kvadratımızın tərəfi oldu 12. Kvadratlar cədvəllərinə bunu əzbər bilməliyik. Düzbucağın uzunluğu kvadratının tərəfindən 4 sm çoxdur. Aha. Deməli düzbucağın uzunluğu kvadratının tərəfindən 4 sm çoxdur. Kvadratımızın tərəfi 12-dir. Düzbucağın onda uzunluğu nə qədər olacaq? Bundan 4 sm çoxdusa bura olacaq 16. Bura olacaq 16, hörmətli müəllimlər. Deməli, bizim kvadratımızın sahəsi məlum idi, tərəfini tapdıq. Düzbucaqlının perimetri də verilib bizə 40 sm, uzunluğunu tapdıq. İndi biz düzbucaqlının enini tapmalıyıq. Eni də olsun x. Perimetri bizə məlumdur uzunluğu məlumdur. Düsturumuzu yazırıq. P = 2 vurulsun uzunluq üstə gəlinsin düzbucaqlımızın eni. Buradan da perimeter 40-dır. 40 = 2 vurulsun 16 + x. Burdan 40-ı 2-yə bölərsək eləyək 20. 20 = 16 + x. x də bərabər 4-ə. Deməli bizim düzbucaqlımızın eni nə qədər olacaq? Eni 4 olacaq. Burada bizdən düzbucağın perimetri soruşulur. Eee, burada mexanik səhv gedib, bunun eni soruşmalı idi bizdən əslində. Düzbucağımızın eni soruşmalı idi. Düzbucağımızın eni olacaq 4 sm. Zəhmət olmasa düzəldərsiz çap səhvi olub. Kəsəg indi hörmətli müəllimlər, növbəti suallarımıza 55-ci sualımız. 55-ci sualımıza baxaq. Sualda deyir ki, 55-ci sualda, hörmətli müəllimlər, kinoteatr salonunda 24 sıra, hər sırada isə 25 yer var. Salonda olan yerlərin 5/4 hissəsi doludur. Bu yerlərin 4/3-ündə kişilər, qalanlarında isə qadınlar yerləşib. Salonda neçə qadın yerləşib? diqqətlə fikir verək hörmətli müəllimlər. Bizim kinoteatr salonunda 24 dənə sıra var. Hər sırada 25 dənə yer var. Deməli bizim ümumi kinoteatrda neçədən yerimiz var? 24-ü vurarsınız 25-ə. Bizim kinoteatrımız düzbucaqlı düz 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 şəkildədir. 24 dənə sırada hər sırada 25 yer varsa 24-ü vurarsınız 25-ə. Deməli 600 tamaşaçı yerimiz var bizim. Bu belə. Və bu 600 tamaşaçı yerinin 5/4-ü doludur. Yəni 600-ün taparsınız 5/4 hissəsini. 600-ün 5/4-ünə qədər eləyir. 480. Deməli, bizim tamaşaçı oturan yer 480 yerli hal-hazırda. Bunların da 4/3-ündə kişilər qalanlarını qadınlarla ərləşib. 480 dənə yerin 4/3-ündə də kişilər yerləşib. 480-in 4/3-ünü taparsınız. 480-i 4-ə bölürsüz, 120, 3-ə vurursunuz, 360. Deməli 360 dənə e, kişi var hal-hazırda salonda. Qalanlarda qadınlardır. 480-dan da çıxarsınız 360-ı bərabər ola 120. Deməli qalanlar da 120 dənədə salonda qadın əyləşib. Düzgün cavab 120. Keçək indi növbəti suallarımıza. Hörmətli müəllimlər. 56-cı sual. Düzbucaqlının tərəfləri nisbəti 2/3 kimi olarsa Və sahəsi 96 kvadrat santimetrdirsə, düzbucağımızın perimetrini tapın. Nə yəni, düzbucaqlı çəkək. Tərəflərin nisbəti 2/3-dür. Uzunluğu onda olacaq 3x, eni də olacaq 2x. Sahəsi də 96-dır. Düzbucağın sahəsini hesablayanda nə edirik? Eni vururduq uzunluğuna. S bərabərdir uzunluğu 3x vursaz n-də 2x-a bərabər olur 96-ya. Bir qədər çevirmələr aparıb burada indi 3x-i 2x-ə vurduqda nə eləyir? 6x kvadratı, x x-ə vurduqda x kvadrat eləyir, 3 də 2-yə vurduqda 6 eləyir. 6x kvadratı bərabər 96-ya. Buradan x kvadratı bərabər 16. Hansı ədədi öz-özünə 2 dəfə vursaq 16 alınır? Bu x kvadrat o deməkdir. Yəni x-i vurduqda x-a 16 alınır. Buradan x bərabər 4. Deməli x4-dür, hörmətli müəllimə. Bizim bu düzbucağımızın uzunluğu nə qədər olacaq? 3x idi də. 3 * 4 = 12. Eni də 2x idi də. 2, 2 * 4-ə vursaz 8. Bizim düzbucağımızın uzunluğu 12-dir, eni 8-dir. Onda bunun perimeteri nə qədər olar? P = eni və uzunluğunu topluyursunuz, 2-yə vurursunuz. 12 + 8 = 20. 20-ni də 2-yə vurursuz, eləyir 40. Cavabımız baxın B variantı 40 sm. Hörmətli müəllimlər, bununla da növbəti video dərsimizin sonuna gəldik. Sağ olun, salamat qalın. Növbəti video dərslərdə görüşənə qədər.